Bu da 20-ci ildə. Yox, şəkili də var hacı, bu da şəkildə elmarın şəkili. Nəsib o elmar. Ali məktəb müəlliməsidir, yaşlı müəlliməsidir, təqaüddədir. Bu gəldi elmarın qəbrində əfəndi, mən kölgədə oturmuşdum, gün idi. Dedim ki, bir şeir yazmaq istəyirəm, kaş mən də şəhid olardım, öpür başlaşım, ağlardım. O şəhər də böyükdən dağılıyor. Neyse, o oradan qaynaqlandı, oradan gəldi. İndi bir şey də deyim sizə, sizin şifayətdənək. Olar? Bu tapım indi onu. Şeirdir. Mənə taleyimi yazan qələmlər ağlar. Mənə taleyimi yazan qələmlər ağlar, sənsiz keçən aylar, illər ağlar. Məni yorub incidən üstələr, qəmlər ağlar. Gözlərim baxdıqca yollara, kövbələr ağlar. Müsibətimə analar, bacılar, nənələr ağlar. Bilmirəm dərdimi danışım, yoxsa ki yazım. Yox imiş xoş gündən qismətim, payım. Həsrətdə keçdi hər keçən günüm, ayım. Baxıb qara bəxtimə, fəsillər ağlar. Ömrümüz payızda, qışda keçdi. Xoş günümüz soyuqda, şaxtada keçdi. Bir məzarın kənarında, yağışda keçdi. Mənim qəmgin həyatıma, məzarına əsən küləklər ağlar. Yazdığım kitabı oxuduqca ağladım. Yaxşı bir günü axtardıqca ağladım. Həsrətimdən dönüb şama, yandıqca ağladım. Gördüm yazdığım sətirlərdə biçarələr, divanələr ağlar. Halın necə olar həyat səndən üz döndərə? Düşərsən çox ağır zamana, ağır illərə. Səni tənhalıq ayırıb elindən salar çöllərə. Mənim ağarmış tellərimi görən könüllər ağlar. Xoş günün arzusundaykən tufana düşdüm. Bu çolğunlarda tənha qaldım, sənsiz üşüddüm. Mənə qol qanad verən sənidin, sənsiz üzüldüm. Mənim qəmli hekayəmə yazdığım şeirlər ağlar. Dünyada kimdir görəsən qəmsiz yaşamış? O kəs görəsən dünyada necə ömr etmiş? Bizim könlümüz qüssədə can verib həsrətdə ölmüş. Mənim acı həyatıma yuxusuz qaldığım gecələr ağlar. Sənin də çəkdiyin dərdə, bəlkə də cənnətdə şəhidlər ağlar. Allah rəhmət eləsin, amin. Allah səbir verməsin. Allah səbir eləsin.